Filtra plastika göz qapaqlarının estetikası ilə bağlı xanımların bugün ən çox müraciət etdiyi estetik tətbiqlərdəndir. Və hal-hazırda biz bu əməliyyatın iştirakçısıyıq və təbii ki, Nigar xanım Məhəmmədovanın iştirakı ilə. İndi bu əməliyyatla bağlı necə müraciət olunur, nə istəyirlər və nəticə nədən ibarət olur? Bu barədə Nigar xanım özü danışacaq. Nigar xanım, buyurun, yəni siz indi fikirlərinizi deyə bilərsiniz. Bizim bu gözəl pasientimizdə liposaksiya əməliyyatı, abdominoplastika əməliyyatı icra olunubdur. Pasientimiz bizdən məmnun qaldığına görə təkrarı bizə müraciət eləmişdi. Artıq indi blefaroplastika əməliyyatına müraciət eləmişdi. Siz bilirsiniz ki, bu xanımlar əsas bu son vaxtı dəbdə olan əməliyyatlardan biri üst-alt blefaroplastikadır. Deməli, yuxarı göz qapağında, aşağı göz qapağında torbacıqlar olur ki, bunlar da xanımları bir qədər yaşından çox görsənir. Ona görə xanımlar maksimum çalışırlar ki, cavan görsənmək üçün həmin bu əməliyyatı icra etdirmək. Mən də bu xanımların istəyini, arzusunu yerinə yetirərək artıq blefaroplastika əməliyyatı 800 manata, 900 manata deyil, 500 manata artıq biz klinika olaraq saldırmışıq ki, bütün xanımlar gəlsin bu əməliyyatdan əməliyyatları özlərinə etdirsinlər və həmin əməliyyatdan razı qalsınlar, öz gözəlliklərindən razı qalsın. Deməli, gözəlləşmək istəyirsinizsə Medara klinikasında məhz Nigar Məhəmmədovaya yaxınlaşın ki, bu əməliyyatı uğurla, yəni maksimum uğurla və gözəl nəticə ilə əldə edirik. Mən indi bax belə istəyərdim elə pasientdən də soruşum. Necədir vəziyyət? Yəni nə hiss edirsiniz? Danışın. Mən hiss eləmirəm. Mən Nigar xanıma çox böyük güvənərək gəlmişəm. Özümü ancaq Nigar xanıma etibar elədim.